Ölkə ərazisində iyunun 21-dən etibarən anormal istilər hökm sürür. Bugün isə ən yüksək göstəricinin qeydə alınması gözlənilir. Elə bununla bağlı Dövlət Əmək Müfəttişliyi də işə götürənlərə xəbərdarlıq edib. Odur ki, açıq havada olarkən mütləq şəkildə kölgə yerlərdə gəzməli və evdən çıxdığımız zaman günəyləyimizi özümüzlə götürməyi unutmamalıyıq. Təkcə paytaxtda deyil, Respublikanın rayonlarında da yüksək temperatur müşahidə olunur. Ağstafada müşahidə olunan 41 dərəcə göstərici rekord hesab edilir. Havanın maksimal temperaturu artıq paytaxtda 38 dərəcə idi ki, bölgələrdə isə 41 dərəcə isti müşahidə olunur. Ağstafada deməli 41 dərəcə isti müşahidə olunmuşdu ki, bu da 2018-ci ildə olan rekord göstəricinin təkrarlanmasıdır. Və yaxın günlərdə də, eləcə də bugün və yaxın günlərdə də paytaxtda hava şəraitinin 39 dərəcəlik isti, bəzi yerlərdə 41 dərəcə idik, Aran rayonlarında 36-41, bəzi yerlərdə isə 42-44 dərəcəlik yüksələcəyi gözlənilir. Bununla əlaqədar Abşeron çimərlikləri dəniz suyun hərarəti 26-27 dərəcə isti olacaq. Və qeyd etdiyimiz kimi artıq belə hava şəraiti meteoroloji insanlara da öz təsirini göstərəcək ki, artıq Abşeron yarımadasında sakit hava şəraiti, günün bəzi saatlarında durğun hava şəraiti, zəif küləklərin üstünlüyü meteosəs insanlara öz təsirini göstərəcək. Yəni onlar üçün əlverişsiz hava şəraiti kimi qiymətləndirilir. Qeyd edək ki, anormal istilər həftə sonuna dək davam edəcək.